Hər vaxtınız xeyir olsun. Mən bugün hazırladığım belə bir gözəl tortun yığılmasını və bəzənməsini sizlərlə bölüşmək istəyirəm. Tortumuz balıqçı bir qardaşımıza hazırlanıb. İnanıram ki, balıqçı qardaşımız da bu tortu çox bəyənib. Tortu hazırlamaq üçün bizə lazım olan ərzaqlar. Gördüyünüz kimi tortun biskvitlərini və kremini əvvəlcədən hazırlamışam. Tortun biskvitlərini 18 diametr olan formada hazırlamışam. Hündürlüyü 10 santimetrdir. Kremi plambir kremdir. Biskvitin üzerine krem çektikten sonra üzerine karamel sosu, qovrulub doğranmış qoz ləpəsi və şokolad tikələri əlavə edirəm. Biskvitləri südlə isladıram. 3-4 xörək qaşığı qaynadıb qatlaşdırılmış südün üzərinə otaq temperaturunda olan su əlavə edirəm. Qarışdırıb bunlarla tortu isladıram. Və bu qayda ilə tortu yığıram. Bir neçə xanım məndən qüsur tutur ki, tortun biskvitlərinin arasına kremi az vururam. Mənim əzizlərim, bu klientin istəyi ilədir. Əgər bir insan krem sevmirsə, onu heç kəs məcbur edə bilməz. Az istəyirsə az vurmalıyıq, çox istəyirsə çox vurmalıyıq. Bu aydın məsələdir. Xahiş edirəm, bunu məndə qüsur tutmayın. Əgər siz bol krem çəkirsinizsə, öz tortunuza bol-bol krem çəkib nuş edə bilərsiniz. Budur, bu qayda ilə tortu yığdım. Artıq qalan plan bir kremi tortun üzərinə və kənarlarına çəkib tortu soyuducuya yerləşdirirəm. Tortu mən axşamdan yığmışam. Tortu özünü gözəl tutub. Budur, tortu soyuducudan çıxartdım. Üzərinə qanaş əlavə edirəm. Qanaşın reseptini də digər videolarımda paylaşmışam. Bu yaxınlarda da hazırlayıb video şəklində sizlərlə bölüşəcəm. 200 qram otaq temperaturunda olan çərə yağını mikserdə yüngül çalıram. Sonra isə 400 qram ürəyiniz istədiyiniz hər hansı bir şokoladı su hamamında əridib otaq temperaturuna gətirib, sonra isə bir yerdə mikserlə çalıram. Qanaş hazırdır. Bu qayda ilə bütün tortların üzərini örtürəm. Tortu soyuducuya yerləşdirib açıq göyrəklə şəkər xəmirini yayıb. Mənə sual verirlər ki, yenə də nəyə görə 3-4 cm qalınlığında yayırsınız? Tortun üzərinə örtəndə biraz da şəkər xəmiri dartılıb yayılır, nazikləşir. Onun üçün də 3-4 cm qalınlığında götürürəm. Tortun üzərinə yerləşdirənə qədər biraz da nazikləşəcək. Bu qaydalı ütü ilə kənarlarını hamarlayıb, sonra isə artıq şəkər xəmirini kəsib çıxardıram. Şəkər xəmirinə rəng qatdıqdan sonra axıracan yoğurmadım ki, belə bir dalğalar əmələ gəlsin. İndi isə tortun fiqurunu hazırlayıram. Əgər fiqur düzəldə bilmirsinizsə, vafli kağızından fotopeçat da hazırlatdırıb tortun üzərinə yerləşdirə bilərsiniz. Bacardığım qədər bütün xırdalıqlara izah etmək istəyirəm ki, xanımlarımıza heç bir qaranlıq
məqam qalmasın. Fiqurun plaşını kəsib geyindirirəm. Balıqçımızın şlyapası da hazır. Dur, balıqçını cəmsinin içərisinə otuzdurdum. İndi isə bir neçə ədəd balıq hazırlayıram. İndi isə silikon formanın içərisində balıq qulağı və digər dəniz qırağında olan daşları hazırlayıram. Silikon formanı şirniyyat mağazalarından əldə edə bilərsiniz. Daha doğrusu şirniyyat ləvazimatları satılan mağazalardan əldə edə bilərsiniz. Budur, bütün dekorlarımız hazırdır. İndi isə tortumuzun üzərinə belə bir gelin içərisinə biraz göyrəkdə kraska qatıram, su hazırlayıram. Bu geli də şirniyyat ləvazimatları satılan mağazalardan əldə edə bilərsiniz. Fiqurun kənarlarına gel əlavə edirəm. Və bu qayda ilə hər bir tərəfinə
Çəkirəm ki, su görkəm alınsın. Qamışları otuzdururam tortun üzərinə. Tortun kənarlarına ot şəklini kremlə verirəm. Və sonra hazırladığım balıq qulaqları, xırda daşları tortun kənarlarına yerləşdirirəm. Belə bir tort alındı. Nəticə göz qabağındadır. İnanıram ki, siz də bu tortu çox bəyəndiniz. Əgər videomu bəyəndinizsə, fikirlərinizi bölüşərək kanalıma dəstək olsanız, çox məmnun olaram. Tortun üzərinə xırda-xırda ağ kremlə ləpələr də əlavə edirəm. Budur, tortumuz hazırdır. Allaha əmanət olun. Yeni videolarda görüşənə qədər. Hələlik.